Gəncə şəhər baş polis idarəsinin narkotiklərlə mübarizə bölməsinin əməkdaşlarının keçirdikləri əməliyyat axtarış tədbirləri nəticəsində əcnəbi ölkədən qeyri-qanuni yolla ölkə ərazisinə gətirilmiş narkotik vasitəni onlayn yola sifariş kimi qəbul edərək ölkə ərazisində çatdırılmasını təmin edən narkokuryerlər saxlanılıb. Araşdırmalar zamanı məlum olub ki, Bakı şəhər sakinləri Elgün Abbasov və yaxın qohumu Ümid Hüseynov sosial şəbəkələr üzərindən əcnəbi vətəndaşdan Masazır ərazisində gizlədilən narkotik vasitəni 500 manat və şəxsi istifadə üçün narkotik vasitə qarşılığında Gəncə şəhərinə gətirməyə razılaşıblar. Həmin şəxslər Gəncə şəhərində saxlanılaraq baş polis idarəsinə gətirilən zaman Elgün Abbasovun üzərindən 50 qram yaxın heroin, idarə etdiyi maşına baxış keçirilən zaman isə ümumi çəkisi 1 kilogramdan çox olan heroin və metamfetamin aşkar olaraq götürülüb. Dedim ki, mənim pul lazımdır, köməkli eləyə bilərsə. Dedi ki, narkotik vasitə başım atacam bir yerə, get götür, apar onu şeyə, Gəncəyə, Gəncə şəhərinə apar, mənim orada yaxınım var, ona ver, o da sənə pul verəcək.